Pisrə sosial şəbəkə segmentlərində saxta hesablardan edilən paylaşımlar vasitəsilə növbəti dəfə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin adından güyə yeni investisiya layihəsinin başlanmasına dair Azərbaycan xalqına ünvanlanmış video müraciət paylaşılıb. Globalin faaz məlumat verir ki, bu haqqda Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyinin və Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidmətinin açıqlamasında qeyd edilib bildirib ki, gatedland videomu rəciət heç bir reallığı əks etdirmir və deepfake texnologiyaları ilə hazırlanmış saxta məlumatdır. Cəmiyyəti bir daha yalnız rəsmi mənbələrin verdiyi xəbərlərə inanmağa çağırarak xatırladırıb ki, Azərbaycan Respublikasının prezidentinin rəsmi saytı və sosial media hesabları mötəbər informasiya mənbəyi olaraq daim aktivdir və dövlət başçısının fəaliyyətini operativ formada işıqlandırmaqdadır. Azərbaycan vətəndaşlarının, jurnalistləri, ictimai fəalları bu kimi hallara qarşı hər zaman prinsipiylik nümayiş etdirməyə, saxta və yalan məlumatlara söykənən kampaniyaların qlobal səviyyədə vitset aldığı bir şəraitdə sayiq olmağa səsləyirik, deyə məlumatda qeyd edilib.